Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Azərbaycanda qohum evliliyi hadisəsi baş verib. Xəbər verilir ki, Ağcabədi rayonu Afşar kəndində iki bacının övladları xalaoğlu xalaqızı evlənib. Vəfa və Səadət adlı bacıların övladlarının toy mərasimi mart ayının 27-sində olub. Məlumata görə evlənən cütlük Ağcabədi rayonu Afşar Bələdiyyəsinin sədri Vaqif Kazımovun bacısı uşaqlarıdır. Bələdiyyə sədri bu barədə suallara cavab verə bilməyib. O, cütlüyün yaxın qohum olduqlarını gizlətməyə çalışaraq valideynlərin xalaqızı xalaoğlu olduğunu iddia edib. Xəstə uşaqdır, hazırda danışa bilmirəm, yasım var, özləri ilə danışam. Qeyd edək ki, ötən ilin iyul ayının 1-dən etibarən Azərbaycanda əmi, xala, bibi və dayı uşaqlarının evliliyi qadağandır. Bununla bağlı Ailə Məcəlləsinin dəyişiklik Prezident İlham Əliyevin sərəncamı ilə qüvvəyə minib.